Yemenin Ansar Allah Hüsyançı hərəkatından olan Husilərin Qırmızı Dənizdə üzən gəmilərə hücumları davam edir. Məlumata görə daha bir yük gəmisi vurulub. Husi qiyamçıları 3 dəfə xəbərdarlıq siqnalına məhəl qoymayan Komersi gəmisinin ekipajına raket zərbələri indirib. Eyni zamanda Hüsyançılar İsrailin cənubunda yerləşən Eylat şəhərindəki hərbi obyektlərə də pilotsuz uçuş aparatları ilə hücum edib. Bundan əvvəl isə Birləşmiş Ştatlar ordusu Qırmızı Dənizdə Husi qiyamçıları tərəfindən edilən hücumların qarşısını aldığını açıqlayıb. Belə 12 kamikadze pilotsuz uçuş aparatı, 3 gəmi əleyhinə və 2 qanatlı raket zərərsizləşdirilib. Xatırladaq ki, dekabrın 18-də Pentagon Qırmızı Dənizdə təhlükəsizliyin təmin edilməsinə yönəlmiş Rifah keşikçisi əməliyyatına başladığını bəyan edib.